Dostlar, salam. Bugün sizə Binəsaflı Gürcüstanlar məhəlləsində 4 otaqlı 2 sotun içində şəxsi tikili bir ev sizə təqdim edirik. Evin kvadrat metri 120 kvadrat təxminən. Evin içeri görünüşü sizə göstərim. İçeri görünüşü dostlar, qaraj hissəsi. Tam yerində kondisionerlə təchiz olunub dostlar. Kürsülüdür. 8-9 daş koridor sistemli. Sağda geniş bir yataq otağı dostlar, 4-ün 4-ə. İkinci yataq otağı 4-ün 4-ə dostlar. Evin geniş bir qonaq otağı 6-dan 4-ə, 4,5 dostlar. Evin üçüncü yataq otağı dostlar. Evin hamamı dostlar və sanitar qovşağı. Evin mətbəx hissəsi dostlar. Mətbəx mebelləri də təptəzə, hamısı yəni qalacaq. Qiymət 82 min manat, real alıcılara endirim olunacaq. Diqqətinizə görə təşəkkür edirik.